Türkiye'de bir yıl evvel hükümete karşı itirazların merkezi olmuş İstanbul'un Ok Meydanı'nda yeniden karşı durmalar qeyd'e alınıb, itiraz aksiyaları ixtişaşlara çevrilib. Aksiya iştirakçıları polisin müdaxiləsinə hücumla cevap verib. Türkiye'nin İstanbul şehrinde hükümete karşı keçirilen icazesiz itiraz aksiyası karşı durmalarla neticelenip, Ok Meydanı'nda toplaşan fəallar yollarda barikadalar quraraq nəqliyyatın hərəkətinə mane olmağa çalışıblar. Təhlükəsizlik qüvvələrinin xəbərdarlıqlarına baxmayaraq aksiyacılar etirazlara devam ediblər. Polis fəallara karşı güc tətbiq etmə məcburiyyətində qalıb. Aksiyanı dağıtmaq üçün su şırnaqları və gözyaşardıcı qazdan istifadə ediblər. Fəallar polisə yanıcı və kəsici maddələrlə hücum ediblər. Zorakılıq törədən bir neçə nəfər həbs olunub.